Həm də regionumuzda çox gerçək və ciddi gərginlik hökm sürür. Həqiqətən də İran bizim yaxınlığımızda, sərhədimizdədir. Böyük müharibəyə cəlb oluna bilər və bu da əlbəttə ki, Azərbaycan üçün çox ağır nəticələr də vəd edə bilər. Ona görə biz də narahatıq. Regionumuzda, ümumiyyətlə, Orta Şərqdə böyük bir savaşın çıxmağını biz istəmirik. Amma mən belə başa düşürəm ki, nə qədər gərginlik olsa da, İran rəhbərliyi və ABŞ rəhbərliyi bir kompromis tapıb böyük savaşsız bu mərhələni adlamağa çalışacaqlar. Əlbəttə ki, Həmas liderinin İranda Məsud Pezeşkiyanın and içmə inaqurasiya mərasimindən sonra İranda öldürülməsi İranı çətin vəziyyətə salıb və haradasa onlar əlbəttə ki, qisas almaq üçün müəyyən addımlar atacaqlar. Artıq İranın dini lideri bu barədə açıqlama verib. Amma biz onu da bilməliyik ki, baxmayaraq ki, Həmasın lideri İran üçün çox önəmli adamdır, İsmail Haniyə. Amma məsələn, Qasım Süleymandan daha önəmli adam deyil. Hətta Qasım Süleyman öldürüləndə belə, həm də ABŞ tərəfindən nümayişlərinə şəkildə öldürüləndə belə, İran böyük savaşdan yayınmağın yolunu tapdı. Dəməşqdəki konsulluğu birbaşa atəşlə vurulanda belə böyük savaş olmadı. İndi də mən hesab edirəm ki, hansısa kompromislər tapılacaq. Başqa sözlə, kompromis dedikdə mən onu nəzərdə tuturam ki, əlbəttə ki, İran müəyyən bir cavab addımları atacaq, amma o cavab addımları İranın daxili siyasətində insanlara təsəlli olsa da, amma İranla İsrail arasında iri miqyaslı, tam miqyaslı müharibəyə gətirib çıxarmayacaq. Mənim hər halda gümanım belədir və dövlətlərin maraqları da belə tələb edir. Və mən bunun belə olacağını həm də ona görə inanıram ki, bilirsiniz, bu böyük savaşın qarşısının alınmağında ABŞ-la İranın çox maraqlıdır. Bunlar iki böyük rəqib güclər, o cümlədən regionla bağlı. Amma ikisinin də marağındadır ki, böyük savaş olmasın. Baxın, nə qədər belə hadisələr olur, demək ki, tanınmış adamlar, Hizbullahın hərbi komandirlərindən ölənlər olur, İranın hərbi komandirlərindən, generallarından ölənlər olur, indi İsmail Haniyənin ölümü. Bunların hamısından sonra hansısa bir rabitə olur, diyalog olur ABŞ-la İranın arasında və ABŞ da maraqlıdır ki, böyük savaş çıxmasın, İran da maraqlıdır ki, böyük savaş çıxmasın. Əlbəttə ki, ABŞ ona görə maraqlıdır ki, böyük savaş çıxmasın. İlk növbədə ona görə ki, bu seçki kampaniyası dövründədir və yeni bir savaş ən azı böyük iqtisadi çətinlik deməkdir, neft qiymətlərinin qalxmağı deməkdir, Amerikanın Ukraynadan diqqətinin azalmağı deməkdir. Ümumiyyətlə, böyük savaş Amerikanın ən azı indiki administrasiyasına lazım deyil, ona əlavə problemlər gətirə bilər. Amma əlbəttə ki, Amerikanın qorxusu yoxdur ki, belə bir savaşdan o hərbi cəhətdən məğlub olar. İranda isə vəziyyət belədir ki, İran rəhbərləri də görürlər, başa düşürlər. Mən görürəm ki, onlar kifayət qədər pragmatik adamlardır. Onlar görürlər, başa düşürlər ki, faktlığında qalır ki, İran texnoloji baxımından, hərbi imkanlar baxımından, deməli, potensial kiminləsə savaşmaq istəyirsə, onlardan geri qalır. Yəni, yumşaq desək, İran böyük bir savaşdan qalib çıxmaq potensialına malik deyil. Çünki bu, bilirsiniz, təkcə insan iradəsi ilə bağlı məsələ deyil. Bugünkü müasir savaşın tarixini nə həll edir? İqtisadiyyat, hərbi güc, texnoloji imkanlar, elmi imkanlar, müttəfiqlərin şəbəkəsinin olmalı və s. Bütün bu faktorlara görə İran qarşısına almağa hazırlaşdığı gücdən geri qalır. Ona görə də deməli, İranın rəhbərləri rasional yanaşaraq nə etməlidirlər, nə qədər çətinlikləri olsa da manevr eləyib böyük savaşdan yayınmağa məncə çalışmalıdırlar. Mən hesab edirəm ki, onlar bunu edəcəklər və ABŞ da onlara yardım edir ki, bunu da vurğulamaq lazımdır, ABŞ yardım edir ki, böyük savaşdan İran da yayınsın, ABŞ da yayınsın, regionda böyük bir savaş olmasın. Bəli, sizinlə razıyam ki, Məsud Pezeşkiyan üçün belə deyək, çox uğursuz bir siftə oldu. Bu and içmə mərasimindən dərhal sonra qaynar qazana düşdü və sanki situasiya onu radikal olmağa təhrik edir. Bu gəlmişdi ki,
islahat başlatsın. Bu gəlmişdi ki, İranla qərb ölkələr arasında dialoq başlatsın, münasibətləri yumşaltsın, sanksiyaları götürməyə nail olsun. Amma indi elə bir situasiya düşüb ki, məcbur olur o xora qoşulub, o da anti-qərb, anti-İsrail bəyanatlar versin və bu saat bu situasiyada açıq onun başqa bir variantı da yoxdur. Ona görə əlbəttə ki, biz Məsud bəyin indi düşdüyü bu çətin şəraiti təsəvvür edə bilirik. Amma mən hesab eləmirəm ki, situasiya tamamilə Məsud Pezeşkiyan üçün çıxılmazdır və onun islahat ambisiyalarının artıq dəfn olunmuş saymaq olar. Mən inanıram ki, indiki gərgin vəziyyət də keçicidir. Necə ki, vaxtı ilə Qasım Süleymanın ölümündən sonra belə bir gərginlik yaşanıb Amerika-İran münasibətlərində. Necə ki, demək, Dəməşqdəki konsulluğun vurulmasından sonra belə bir müharibə təhlükəsi yaşanıb. Bu da onlardan növbəti biridir və necə əvvəlkilər böyük savaşa səbəb olmayıb və ondan sonra elə Məsud Pezeşkiyan islahat, sanksiyaları qaldırmaq, qərblə dialoq qurmaq şüarı ilə xalqdan mandat ala bilib. Yəqin ki, bir müddət keçəndən sonra bu narazılıq dalğası da ötəcək və Məsud Pezeşkiyanın yenə də islahatlarla bağlı gündəmi təzələmək imkanı olacaq. Burada əlbəttə ki, əgər mən şəxsən də tanımıram belə, yalnız əlbəttə ki, biz kənardan çıxışlarını izləyirik, mən ümid edirəm ki, Məsud Pezeşkiyan təcrübəli bir siyasətçidir və əksinə, hal-hazırda İranın düşdüyü bu çətin vəziyyəti, onun hərbi baxımdan, iqtisadi baxımdan zəif tərəf olmasını İranın bu situasiyadan çıxa bilməsi üçün fürsətə çevirə bilər. Necə? O apponentlərini sustura bilər ki, onun apponentləri özlərinə şahin, qırğı demirlər ki, bunlar möhkəm belə anti-amerikandılar, anti-israildilər, savaş istəyirlər. Onlara deyə bilər ki, yaxşı, mən dünən seçilmişəm, güc strukturları da hamısı sizin əlinizdə, sizin İran dövlətinin ən fəxri qonağını paytaxtınızda vurub öldürürlər, siz heç nə eləyə bilmirsiniz. Necə qabağlama bilirsiniz? Yaxud bizim konsulluğumuz olan hücuma cavab olaraq, qisas olmaq məqsədi ilə 300-ə qədər raket və pua göndəririk, heç biri gedib İsrailə zərər vurmur. İndi siz məni nəyə görə, hansı güclə, hansı bacarına, bax bu güc strukturları, hansı güc və bacarına müharibəyə sövq edirsiniz? Onun belə demək imkanları da var. Və mən hesab edirəm ki, hal-hazırda yenicə prezident seçilmiş Məsud bəyin İranın ali dini lideri ilə də yaxşı dialoq içində olmağı ona o fürsət pəncərəsini yaradacaq. Baxmayaraq ki, əlbəttə ki, İranın ali dini lideri ənənəvi olaraq anti-qərb ritorikası ilə danışır, indi də qisas almağı o tapşırıb. İnaqurasiya mərasimində də Məsud Pezeşkiyana xüsusi təlimat xarakterli deyib ki, ilk növbədə qonşularla münasibətləri yaxşı saxlamaq lazımdır. Amma orada bir pəncərə də açıb Məsud Pezeşkiyan üçün. Deyir ki, Qərbədə münasibətlər dəyişə bilər, əgər onlar İrana münasibətini dəyişsə. İndi aydın məsələdir ki, əgər Məsud bəy o dialoqu qura bilsə Qərblə, o zaman İran hakimiyyətdə çıxıb əsaslandıracaq ki, təkcə bizim münasibətimiz dəyişmir, Qərbin də bizə münasibəti dəyişib. Ona görə də mən açığı ümidsiz deyiləm, hesab eləmirəm ki, bu islahat gözləntiləri artıq qapanıb. Xüsusilə də hesab eləyirəm ki, indiki zamanda ki, İranın xarici siyasətində böyük bir islahata, dialoqa imkanlar yoxdur. Çünki Amerikada seçki kampaniyası, İsraillə münasibətlər son dərəcə gərgin, indiki məqam uyğun deyil həmin bu belə deyək, pozitiv danışıqlar üçün. Bu məqamdan istifadə edib Məsud bəyin ölkənin daxilində islahatları qabağa salmağı tamamilə ağlabatan olar. Mənim belə bir gözləntim var. Xüsusilə də Məsud Pezeşkiyanın İran Konstitusiyasının 15-ci maddəsinin, yəni İranda yaşayan xalqların hər birinin öz dillərində yaşamaq, demək, öz dillərində yazmaq, oxumaq, istifadə eləmək hüquqlarını təmin eləməsi ilə bağlı 15-ci maddənin icrası üçün xüsusi komitə yaratmağı o inamı yaradır ki, Məsud bəy boş oturmayacaq. Bəli, həm 15-ci maddənin real tətbiq olunması, yəni təkcə Azərbaycan türklərinə yox, İrandakı digər milli azıqlara da öz dillərindən istifadə eləmək, öz dillərində yazıb oxumaq imkanları tanımaq onun sosial bazasını artıracaq. Eyni zamanda daxili siyasətdə başqa addımlar da atmaq olar ki, bunlar hamısı bütövlükdə, perspektivdə İranla beynəlxalq aləm arasında perspektivdə, indi bu real deyil, müəyyən bir dialoqa imkan yarada bilər. Ona görə də hesab eləmirəm ki, hər şey bitib, hər şey hələ qabaqdadır
və ümid edirəm ki, bütövlükdə regionumuz böyük bir savaştan yayına biləcək.